Şəfa tapmaq, sağlam olmaq səadətin səbəblərindən olduğuna görə, Allah elçisi, Allahın ona salavatı və salamı olsun, İslam ümmətinə xəstələnərkən müalicə olmağı əmr etmiş, effektiv müalicə vasitələrini ümmətinə öyrətmişdi. Keçən video çaxlarımızda biz dinimizdə müalicənin əhəmiyyəti, şəriətdə keçən dərman vasitələri barədə danışmışdıq. Bu video çaxda isə söz verdiyimiz kimi, xüsusi dualarla, ruqya ilə müalicə olunmağın bəzi effektiv yollarını izah edəcəyik. Kanalımıza abunə olun, videolarımızı bəyənin və paylaşın ki, digər həmvətənlərimiz də faydalana bilsinlər. Ruqya nədir? Ruqya müəyyən xəstəlikdən qorunmaq üçün bəladan əvvəl və ya xəstəlikdən müalicə olunmaq üçün bəla zamanı xüsusi formada oxunan duadır. Ruqyada Allahın kəlamları, Allahın müəyyən ad və sifətləri keçir. Ərəbcə oxunulur. Ruqyanın əsas məqsədlərindən biri, insanın qəlbini şəfa verənə, Allaha tam yönəlməsi, onu ibadətdə və duada, xüsusən də şəfa istəməkdə təkləşdirməkdir. Həmçinin bu və digər bütün ibadətləri Peyğəmbərin sünnəsinə uyğun etmək Allahın razılığını qazandırır və şəfanın tezliklə hasil olmasına səbəb olur. Əvf ibn-i Məlik rəvayət edir ki, cahillik dövründə rüqya etməyimizi Peyğəmbərə, Allahın ona salavatı və salamı olsun, bildirib soruşduq. Ey Allahın elçisi, bu barədə nə deyə bilərsən? O isə, etdiyiniz rüqyanı mənə söyləyin, şirk olmayan rüqyaları etməkdə heç bir qəbahət yoxdur, deyərək cavab verdi. Mənasında şirk, sehir, cadu olan və ya bunlara işarə edən, çağıran, yönəldən rüqyalar isə icazəli deyildir. Üstəlik, rüqyanı oxuyan adam eytiqad etməlidir ki, rüqya özü heç bir təsir göstərmir və şəfa verən yalnız uca Allahdır. Şəriətdə varid olan müalicəvi dualar, rüqyalar. Quran oxumaqla müalicə. Uca Allah bu barədə belə buyurmuşdu. Biz, Quranda möminlər üçün şəfa və mərhəmət olan ayələr nazil edirik. İsra surəsi 82-ci ayə. Ən gözəl rüqya Quran ayələrini oxumaqla olur. Ən təsirli Quran müalicəsi isə Fatihə surəsini bir neçə dəfə, bir hədisdə isə 7 dəfə oxumaqla olur. Bunun üçün əlini xəstənin başına, yaxud ağrıyan yerinə qoyaraq oxumaq lazımdır. Həmçinin Fələq və Nəs surələri, digər surələr və ayələr də eyni üslubla oxunur. Ruqyanı oxuyarkən xəstə tərəfə üfürmək də faydalıdır. Həmçinin Fatihə surəsini və digər ayələri oxuyub suya üfürdükdən sonra o suyu içməklə də müalicə olunmaq mümkündür. Sünnədə varid olan xüsusi dualarla müalicə olunmaq. Əzhibil bəs, Rabbən nəs, işfi və əntəş şəfi, lə şifəə illə şifəuk, şifəən lə yuğadiru səqamən. Ey insanların Rəbbi Allah, ağrını apar, şəfa ver, şəfa verən sənsən. Sənin şəfandan başqa şəfa yoxdur. O şəfa ki, ondan sonra xəstəlik olmasın, qalmasın. Əlini ağrıyan yerə qoyaraq bu duanı etmək. Bismillah, bismillah, bismillah. Əuzu billahi və qudratihi min şərri mə əcidu və uhazir. Bismillah, 3 dəfə. Daha sonra, duyduğum və həzər etdiyimin şərindən Allaha və onun qüdrətinə sığınıram. 7 dəfə. İndi eşidəcəyiniz dua ilə Cəbrail mələyi Peyğəmbərimizə rüqya etmişdi. Bismillahi ərqik, min kulli şeyin yu'zik, min şərri kulli nəfsin, əv ayni həsidin, Allahu yeşfik, bismillahi ərqik. Allahın adı ilə sənə əziyyət verə biləcək hər bir şeydən rüqya edirəm. Şəri toxunacaq hər bir nəfsdən, həsəd edənin gözündən, nəzərindən sənə rüqya edirəm. Allah sənə şəfa versin.
Allah'ın adı ilə sənə rüqiyə edirəm. Növbəti dua belədir. Əuzu bi kəlimətilləhi təmməti min şərrimə xaləq. Yaratdıqlarının şərindən Allahın tam kəlmələrinə sığınıram. Peyğəmbər ona Allahın salavatı və salamı olsun demişdi. Müsəlman bəndə əcəli çatmamış xəstəni ziyarət edib 7 dəfə bu duanı desə, xəstə sağalar. Əsəlullahəl-azim, Rabbəl-arşil-azim, ən yəşfiyək. Böyük ərşin Rəbbi olan əzəmətli Allahdan diləyirəm ki, sənə şəfa versin. Yuxarıda qeyd etdiyimiz kimi, rüqyanı bəla baş verməzdən öncə də etmək olar. Peyğəmbər ona Allahın salavatı və salamı olsun, Həsən və Hüseyni, Allah onlardan razı olsun, gözdən qorumaq üçün bu duanı oxuyardı. U'izukuma bi kəlimətilləhi təmmə min kulli şeytanin və həmmə və min kulli aynin ləmmə. Hər bir şeytandan, zərərli həşəratdan və hər bir pis gözdən qorumaq üçün sizi Allahın tam kəlmələrinə həvalə edirəm. Rüqya etməyin ümumi formaları. Fatihə surəsi, digər Quran surələri və ayələrini, sünnədə varid olmuş duaları aşağıdakı formalarda oxumaqla müalicə hasil olur. Əlini xəstənin başına, yaxud ağrıyan yerinə qoyaraq oxumaq lazımdır. Qeyd edək ki, kişi naməhrəm qadına toxuna bilməz. Bu, icazəli deyil. Həmçinin, rüqya oxunan vaxtı, xəstəyə tərəf yüngül üfürmək də olar. Digər bir üsul, rüqyanı suya oxuyub bu suyu içmək və çinməkdir. Həmçinin, zeytun və qara zirə yağına rüqya oxuyaraq, bədənin ağrıyan hissəsinə sürtmək də faydalıdır. Sehir və gözləymə hallarında isə yağı bütün bədənə sürtmək lazımdır. Növbəti üsul, suya duz qoyaraq rüqya oxuyub, yara, ağrı olan yerlərə sürtməkdir. Peyğəmbərimizi, ona Allahın salavatı və salamı olsun, əqrəb sancıdıqda belə etmişdi. Balı suda qarışdırıb rüqya oxuyaraq içmək, tezliklə şəfa tapmağın səbəblərindəndir. Yuxarıda zikr olunanlar haqqında kanalımızda ayrıca video çarx hazırlanmışdı. Onu da izləməyi və kanala abunə olmağı unutmayın. Rüqya oxunarkən riayət edilməli şərtlər. Rüqyada şirk, sehir olmamalıdır. Rüqya edən kəs kahin və ya fala baxan olmamalıdır. Rüqya edən kəs haram heyyətdə olmamalı, yəni cünublu, hamamda, qəbirstanlıqda və ya övrəti açıq halda və s. haram hallarda olmamalıdır. Rüqya haram olan kəlmələrdən, yəni lənət, söyüş və s. kimi kəlmələrdən olmamalıdır. Xəstənin özünü rüqya etməsi, özünü xüsusi dualarla müalicə etməsi daha yaxşıdır. Başqasından ona rüqya etməsini xahiş etmək dinimizdə bəyənilmir. Çünki bu, insanın Allaha yox, insana bağlılığını artırır. Lakin bir nəfərin övladını, yoldaşını, qardaşını, dostunu öz təşəbbüsü ilə rüqya etməsi bəyənilir və buna razılaşan xəstəyə də heç bir günah yazılmır. Buna görə də rüqya etməyi bacaran kəs, xəstə gördüyü də ona rüqya etməyə özü təşəbbüs göstərməlidir. Uca Allahdan diləyirik ki, bütün xəstələrimizə tezliklə şəfa versin və bizi onun sevdiyi və razı qaldığı şəkildə müalicə olunmağa müvəffəq etsin.